Rövşən Yasinov 44 günü vətən müharibəsinin qəhrəmanlarından biri Füzuli, Cəbrayıl, Qubadlı uğrunda gedən döyüşlərdə iştirak edib. Müharibədən qayıtdıqdan sonra isə dövlət məşğulluq xidmətinə müraciət edib. O, qısa müddət ərzində icbari tibbi sığorta üzrə dövlət agentliyində işə başlayıb. 2021-ci ilin iyul ayında ordu sıralarına təxris olduqdan sonra, ehtiyata bıraxıldıqdan sonra, müəyyən bir müddət keçdikdən sonra icbari tibbi sığorta üzrə dövlət agentliyinin rəsmi olaraq vakansiyası ilə bağlı müraciət etdim. Təxminən 2 həftə ərzində bütün proseslər yekunlaşdı. Növbədə biz kadrlar üzrə səlahiyyətli nümayəndələrin qəbulunda olduq, müsahibədən keçdik. Daha sonra isə test mərhələsi. Müvəffəqiyyətlə başa vurduqdan sonra sənədləşmə proseduru başladı. Ötən ilin iyununda başladılan məşğulluq marafonuna 643 işə götürən iştirak üçün qeydiyyatdan keçib. Həmin işə götürənlər marafona 4500 vakansiya təqdim ediblər. Müraciət edən işsizlərin bir hissəsi dövlət müəssisələri, digərləri isə özəl sektorlarda işlə təmin olunublar. Ötən ildən etibarən məşğulluq marafonu keçirilir və bugün də davam edir marafon. İşə götürənlər tərəfindən ilk gündə olduğu kimi bugün də marafona böyük maraq var və onlar qeyd etdiyim bu kateqoriyadan olan vətəndaşların işlə təmin olunması məsələsində öz dəstəyini Dövlət Məşğulluq Agentliyinə göstərirlər. Təqdim edilən bu vakansiyalar, yəni qeydiyyatdan keçən işə götürənlər həm özəl sektordan, həm də dövlət sektorundan olan işə götürənlərdir, müəssisələrdir və marafona təqdim olunan vakansiyalar isə əsasən kənd təsərrüfatı, xidmət, emal və turizm sahələrini xüsusi olaraq əhatə edir. Bundan əlavə, marafon çərçivəsində 2300-dən çox qazi və şəhid ailəsi işlə təmin olunub. Onlardan 1900-ü qazi, 500-dən çoxu isə şəhid ailələrinin üzvləridir. Həm işə götürənlər, həm də işlə təmin olunmaq istəyən qazilərimiz və şəhid ailəsi üzvləri müraciət edə bilərlər. Bunun üçün Məşğulluq Agentliyinin rəsmi saytında bir qeydiyyat forması hazırlanıb. Həmin qeydiyyat formasından istifadə eləməklə həm işə götürənlər, həm də işlə təmin olunmaq istəyən şəxslər öz müraciətlərini Məşğulluq Marafonuna eləyə bilərlər və eyni zamanda vakansiyalarla tanış ola bilərlər ki, marafona hansı vakansiyalar təqdim edilib, onlar üçün hansı vakansiya uyğundursa bizim əməkdaşlarımız tərəfindən regional məşğulluq filialları Bakı üzrə isə dost mərkəzlərində həmin şəxslərin göndərişləri formalaşdırılacaq və onların işlə təmin olunmasına dəstək göstəriləcək. Hazırda da bu kateqoriyalardan olanlara vakansiyalar üzrə göndərişlərin verilməsi prosesi davam edir. Aysim Anastanova, Emin Tağıyev, Tele Səhər.